Xocalı soyqırımının dünyaya tanıdılması istiqamətində keçirilən tədbirlər bu il fərqli istiqamətdə təşkil olunur. Çünki hazırda həm Azərbaycanın bu il qalib ölkə kimi Ermənistanı məğlub etməsi, həm də pandemiya məsələsi var. Aksiyalarda erməni təxribatı indi daha çox gözlənilən olduğunu nəzərə alsaq ki, artıq tərəf uzmuş vəziyyətdədir və istənilən təxribata əl ata bilər. Bütün bunlar nəzərə alaraq artıq biz bir qədər informasiya xarakterli məlumatda tədbirlər keçirməyə qeydirik. Belə ki, bu broşur və plakatların paylanması, xarici mətbuatda Qarabağ həqiqətləri və Xocalı həqiqətlərini əks etdirən məlumatların yayılması, reklam plakatlarının şəhər mərkəzində, yol qırağında olan billboardlarda Xocalı həqiqətlərini əks etdirən QR kod və hashtag vasitəsilə yayımlanan reklam lövhələrinin quraşdırılmasından tutmuş, reklam üzərində reklam çarxları yerləşdirilmiş avtonəqliyyat, yük avtonəqliyyatlarının şəhər küçələrində hərəkəti istiqamətində də işlər görülür. Bu sadalananları Böyük Britaniyanın paytaxtı London küçələrində, Avstraliyada, Amerika Birləşmiş Ştatlarında və s. ölkələrdə gördük. Həmin bu və digər ölkələrdə xüsusi avtomobillər şəhərlərin əsas küçələrində hərəkət edərək Xocalı soyqırımı ilə bağlı informasiya çatdırırlar. Gəncəyə atılan, Bərdəyə atılan, raket dinc əhaliyə qarşı törədilən cinayətlərdə bir növ bu millətin Xocalı faciəsini törətdiyinin bir tərəf faktı, belə deyək, sübutu oldu. Yəni, bu insanlar üçün hərbi filan, hərbiçi yoxdur. Bunlar istənilən Azərbaycanına qarşı, Azərbaycan ərazisində yaşayan şəxsə qarşı cinayət törədə bilər, onları qətlə etdirməkdə problemləri yoxdur və bütün dünyaya bu qısa müddət ərzində çatdırıla bilər. Xocalı soyqırımının tanıdılması həm də elm adamları ilə konfranslar şəklində aparılır. Soyqırıma hüquqi qiymətin verilməsi üçün beynəlxalq jurnalistlər vasitəsilə informasiyalar yayılır. İnformativ fəaliyyətə üstünlüyü verməsinin nəticəsi olaraq qısa müddət ərzində Amerikanın artıq Massachusetts, Boston, Florida, Maine ştatları 26 fevral Xocalı qətliyanın anım günü kimi qeyd olunması ilə bağlı qərar qəbul etdi və bu bir tarixə çevrildi təbii ki. Bu ştatlarda azərbaycanlılara qarşı, insanlığa qarşı törədilmiş cinayət kimi qiymətləndirirlər Xocalı faciəsini və erməni faşizminin həmin ştatlarda təbliğinin bir növ əsasını qoydu bu qərarlar. Ümidvarıq ki, həmin ərazilərdə yaşayan azərbaycanlılarımız, diaspor nümayəndələrimiz nəinki bununla kifayətlənəcək, həmin ştatların senatlarında Xocalının soyqırım kimi qeyd olunmasının, Xocalı soyqırımının tanıdılmasının əsasını qoyacaq və buna çalışacaqlar. Müqayisə apardıqda isə əvvəlki illərlə bağlı Xocalı soyqırımının daha çox xarici vətəndaşlara çatdırılması rəqəmlərdən də aydın görünür. İlk Qarabağ-Azərbaycan mitingi keçirdi Xocalı ərəfəsində Brüsseldə. 800-dən çox azərbaycanlı iştirak elədi və qeyd edəyim ki, ilk dəfə idi ki, Avropanın ürəyi sayılan Brüsseldə bu qədər azərbaycanlı bir yerə yığışıb aksiya keçirirdi və həmin ölkədə yaşayan yerli əhalidən sonra ilk dəfə idi belə bir diaspora burada belə bir tədbir keçirildi. Bunu bizə qeyd elədilər orada ki, yəni bu boyda diasporanın burada tədbiri keçirilməyib Brüsseldə. Və keçən il biz fevralda Berlin şəhərinin Brandenburg darvazaları önündə, yəni Berlinin mərkəzində kifayət qədər böyük bir aksiya keçirdik. Burada 1200-dən çox diaspor nümayəndəsi iştirak elədi. Berlin və Avropanın müxtəlif ölkələrindən gəlmə və bildiyiniz kimi o ərazi deyilədi ki, orada 10 minlərlə turist, 10 minlərlə alman var idi ki, geniş şəkildə bu informasiyyatda mən deyərdim, almanlar öz sosial şəbəkələrdəki ünvanlarından belə yayırdılar bu məlumatları. Ümumilikdə isə 29 ildir ki, Ermənistan tərəfindən törədilən Xocalı soyqırımı bu il fərqli bir anlamda anılır. Çünki Azərbaycan ordusu bu vəhşiliyin qisasını aldı. Ermənistan ordusu məğlub olunmaqla bir neçə Xocalı soyqırımında iştirak etmiş hərbçilər də məhv edildi.